Salam hörmətli izləyicilər. Sizə kanalımızdan salamlar. Bu günki buraxılışımızda biz əvvəlki videoda verdiyimiz oyunları analiz eləyəcəyik. Sonra isə bu gün oyun başlacaq oyunlardan bir neçəsini sizə seçib sizə təqdim eləyərik. Əvvəlki buraxılışımızda biz 2 dənə oyun götürmüşdük və ə, deməli həmin oyunların gedişatı və əvvəlcə oyundan əvvəl verilən əmsallarla, oyun zamanı ə, həmin o, o əmsalı həmin oyunu necə çəngələ salmaq və yaxud necə ə, sorta eləməyin ə, yollarını araşdıracaqdır. Yəni birinci oyunda Villarreal Manchester United. Yəni ə, qollar vuruldu, 2 dənə gol, ancaq oyunun axırında vuruldu və bu ə, bizə heç bir şans vermədi. Nə, çəngələ qurmağa və yaxud sürtə eləməyə heç bir şans vermədi. İkinci oyunda isə Şerif ə, Real Madriddə oynayıdı. Deməli, burada çox maraqlı hadisələr baş verdi. Yəni birinci 11 saniyə nəzərinizə çatdırırıq, göstəririk. Yəni əvvəldə dediyimiz kimi marja məsələsində. Yəni topazın Azərbaycan sayğı marjası, xidmət haqqı 10-cu dəqiqədə Yəni mən belə yoxladım onu. Yəni görürsüz 16% marja. Yəni bu ona görə də deyir ki, yəni topazın inkişaf elməyə yeri yoxdur. Yəni belənsə yanaşırsa öz işinə, yəni heç bir irəliləyişdən e, söhbət gedə bilməz. Yəni ümumi oyunu götürdüydə isə e, deməli e, birinci hissədə hesabı gördüz. Yəni 55-ci dəqiqədə hesab 3 30 30 qutarandan mən, eee, baxdım orada əmmisallara. Yəni e, 4 5 6-nı 1.54 verirdik və əvvəlki videolarda da mən göstərdiyim kimi, yəni biz göstərdiyimiz kimi e, necə çıxırdı? Yəni 1.50-dən yuxarı əmmisalla ee Üç, 3 3-dən yuxarı əmmisal hardasa çəngəl variantını ya xorta variantına gətirib çıxardırdı. Yəni bunu qarışdırmayaq. Yəni çəngəl odur ki, oyundan əvvəl hər hər e, olunan ehtimala ehtimal variantına pul qoyuşlu, u, qoyulur və oyun başlamamışdan oyunçu <coughs> qazançda olur. Burda isə sırf xortadan söhbət gedir. Yəni müəyyən qədər bu e, dediyimiz e, fikirləri praktikada yenə həyata keçirmək lazımdır, onu göstərmək istəyirik. Yəni bu 55-ci dəqiqədə 1.54 4-5 altına biz əvvəlki oyun başlamamışdan da bir gün qabaq 4-5 üstünə 3.35 əmsalının ehtimal eləmişdik. Və gördüyünüz, göründüyü kimi, yəni bu, hardasa e, e, sıxorta eləmək mümkündür. Yəni biz oyunları çətin, ağır gedən oyunlar seçmişdik və bundan sonrakı videolarımızda biz sırf ə, praktik məşqlərə keçəcəyik. Yəni Ə, oyunları analiz, diqqətlə analiz eləyib seçəcəyik. Bunda məsələn biz indiyə kimi oyunları hardasa xalıq seçirdik. Yəni ağır oyunlar, belə dediyiniz kimi, ağır oyunlar da var idi, ehtimal olunan oyunlar da var idi. Yəni bu dediyimiz həmin o planı, fəlsəfəni orada tətbiq edirdik. Yəni dediyimiz sözləri ağır oyunlarda tətbiq edirdik ki, hardasa ə, başa düşülsün. Yəni biz dediyimiz plan fəlsəfə başa düşülsün. İndi isə sizə ə, təqdim edəyirik bu günkü oyunları və ə, yəqin ki, gələn videomuzda bir, bir daha geniş bir izməl hazırlayacağıq və bunun o həmin icmalda da Əsas ə, mövzularımız olacaq bankın idarə etməsi, edilməsi və ə, deyək ki, ə, kimin ə, bookmaker kontollarında oynamaq istəyi varsa, nələrə ə, o pulova fəlsifədən başqa nələrə diqqət yetirilməlidir və o bir də bookmaker kontollarının seçilməsində nəyə diqqət yetirilməlidir, onlar haqqında danışacağıq. Tanış yani bu günlə bu qədər sağ olun gələn görüş